Salam, hər vaxtınız xeyir. Kiber dəlacuzlar Azərpoçt MMC-nin adından istifadə edərək vətəndaşlara saxta SMS-lər göndərir. Bu barədə elektron təhlükəsizlik xidməti məlumat yayıb. Gələn mesajlarda vətəndaşlardan onlara göndərilən keçidə daxil olmaları, daha sonra fərdi və bank kartları məlumatlarını daxil etmələri tələb olunur. Belə mesajlardan biri də mənə göndərilib. Gördüyünüz kimi, nömrəyə də fikir versəniz, +919 ilə başlayır. Böyük ehtimal bu Azərbaycan nömrəsi deyil. Daha sonra mesajın aşağısında yazılan sayta da diqqətlə fikir versəniz, azerpostsa.top.az belə bir linklə göndərilmişdir. Normalda linkə daxil olmamağımız məsləhət görünür, lakin linkə daxil olaraq bəzi mərhələyə kimi davam edəcəm. Gələn mesajlarda güya malınız yaxın depoya gəldi, qeyd olunub ki, adresiniz tamamlanmayıb. Linkə daxil olaraq bəzi məlumatları tamamlamalıyam. Sizə indi Azərpoçtun əsl linkini də göstərim. Google-da Azərpoçt yazaraq axtarış verdim və birinci linkə daxil oluram. Gördüyünüz kimi azerpoçt.az kimi qeyd olunmuşdur link. Bayaqki mesajı daxil olaq. Mesajı daxil olduğumuzda isə açılan pəncərədə eyni ilə Azərpoçtun səhifəsi kimi açar. Lakin linkdə artıq hərflərdən istifadə olunub və görüntü olaraq eynidir. Bəzi insanlar Azərpoçt sözünü oxuyur linkdən və yaxud da səhifənin açılışına fikir verir. Gördüyünüz kimi qaynaq xəttini də qeyd etmişdir. 2024 Azərpoçt MMC bütün hüquqlar qorunur. Yəni bəzi məlumatları oxşar edibdir. Beləliklə vətəndaşların məlumatlarını əldə edirlər. Sağ tərəfdə qeyd olunan az və yaxud da axtarış bölməsi eyni ilə 3 xəttə də klik edirəm, heç bir funksiya işləmir. Buradakı məlumatları daxil edib dərhal yeniləməyin tələb olunur. İndi Azərpoçtun əsas saytına daxil olaq. Linkdən gördüyünüz kimi bu isə əsas səhifəsidir. Axtarış bölməsinin üzərinə klik edən kimi mövcud səhifə açılır. Az sözünün üzərinə klik etdikdə dil dəyişmək üçün müəyyən variantlar açılır və 3 xəttə də klik etdikdə digər məlumatlar da ekrana gəlir. Bundan əlavə ən axırıncı hissəyə düşəndə yeni Facebook və YouTube linki aşağıda qeyd olunsa da, 2023 Azərpoçt MMC qeyd olunsa da əlavə bölümdə call center və onlayn yazışma mövcuddur. Amma bayaqçı digər saxta saytda bunlar mövcud deyil. Gördüyünüz kimi açılan pəncərədə mövcud qeydinizi apara bilərsiniz, müraciətinizi edə bilərsiniz. Odur ki, naməlum mənbələrdən daxil olan mesajlardan keçidlərə daxil olmamağı, bank və fərdi məlumatları qarşı tərəfə ötürməməyi tövsiyə edirəm. Video faydalı olsa, kanala abunə olaraq, videolarımı bilməyənlər üçün də paylaşaraq mənə təşəkkür etmiş olarsınız. İzlədiyiniz üçün təşəkkür edirəm, sağ olun.